Və sonda Baş Dövlət Yol Polis İdarəsi həftə sonları sərnişin daşıma fəaliyyəti ilə məşğul olan şəxslərə qarşı reyd keçirib. Reyd zamanı içərisi sərnişinlə dolu olan bir neçə mikroavtobusun sürücüsü polisin saxla əmrinə tabi olmayıb. Yol polisi belə sürücülərə bir daha xəbərdarlıq edib. Çünki bəzi sürücülər həftə sonları əsasən mikroavtobus tipli nəqliyyat vasitələri ilə sərnişin daşıma qaydalarını pozaraq qeyri-qanuni fəaliyyət göstərirlər və bununla da infeksiyanın yayılmasına şərait yaradırlar. Həmçinin qeyri-qanuni taksi fəaliyyəti ilə məşğul olan sürücü Sürücülər də polis əməkdaşları tərəfindən saxlanılıb. Bir sıra mikroavtobus tipli nəqliyyat vasitələri ilə qayda pozan şəxslər aşkarlandı. Eyni zamanda taksi fəaliyyətində məşğul olan şəxslərdə artıq bir neçə halda ara kəsmələrin olmaması, ümumiyyətlə, son dərəcə pandemiya qaydalarına qarşı diqqətsiz münasibətin də şahidi olduq və hər biri ilə də bağlı ayrılıqda qanuni tədbirlər görüldü. Eyni zamanda onu bildirmək istəyirəm ki, sürücü kimi təkləmə nişanı olmayan taksi xidməti ilə məşğul olan şəxslər də aşkarlandı. Yəni, bir sözlə, yol hərəkəti qaydalarının kobud şəkildə pozuntusu və bu sahədə olan qayda pozuntuların aşkarlanması onu göstərdi ki, vətəndaşlarımız və bu sahədə məşğul olan şəxslər çağırışlarımıza tam şəkildə düzgün qaydada əməl etməyiblər.